Meeting yoxdur, birləşsinlər, geçsinlər yaşadıkları rayonun qabağında, dövlət idarələrinin qabağında öz haqlarını tələb etsinlər. Ötən il pandemiya dövründə işsizlərə 190 manat sosial yardım veriləndə ölkədə o qədər işsiz adam yardım üçün müraciət etdi ki, Nazirliyin kompüter sistemi çöktü. Bu barədə Kanal 13-ə müsahibə verən Milli Şuranın sədri Profesör Cəmil Həsənli danışıb. Profesör onu da əlavə edib ki, işsizlikdən əziyyət çəkən vətəndaşlarımız yaşadığı yerlərdə aidiyyatı qurumların önündə öz haqlarını tələb etməlidirlər. Heç kim işsiz vətəndaşlarımıza gedib sosial müdafiə fondunda işsiz kimi qeydiyyata düşməyə mani olmur. Ən azı bunu etməlidirlər deyə Milli Şura sədri deyib. 20 min nəfərə yaxın adamın pensiyasını kəsiblər, Rüfət bəy. 120 min adam deməli pensiyasız qalıb. Pensiyasız qalıbsa çörəksiz qalıb. Dolanışıqsız qalıb. Məsələn, mən demirəm bu 120 minin hamısı. Bunun məsələn 20-30 mini niyə etiraz eləmir? Meeting yoxdur, getsin yolu kəssin. Meeting yoxdur, birləşsinlər, getsinlər yaşadıkları rayonun qabağında, dövlət idarələrinin qabağında öz haqlarını tələb etsinlər. Etiraz etsinlər. Nə bilim, sosial fəallıq göstərsinlər. Yəni, vəziyyətdən çıxış yolu çoxdur. Meeting bunun bir formasıdır. Məsələn, faktiki olaraq, bunlar ki, yalan danışır, deyirlər ki, biz işsizliyi 5% indirmişik, ya nə deyil, yoxsulluğu 5% indirmişik. Yalnız son bir ildə yoxsulların sayı o qədər artıb ki, bilirsən də, ötən il o 190 manat məsələsi meydanə çıxanda o qədər işsiz çıxdı yerin altından ki, o məşğulluq mərkəzinin kompüteri çökürdü. Bax, o adamlar ki var, bu günləri işsizdir. Meeting yoxdur, hökumət icazə vermir. Hökumət ona gedib o sosial məşğulluq mərkəzində işsiz kimi qeydiyyatı almağı da qadağan eləyibdi. Getsin orada zad olsun da. Bilirsən, işsiz kimi, məsələn, nə qədər adama yardım göstəriblər? Səhv eləmirəmsə, 1064 ya 1084 adama bunlar işsiz kimi yardım göstəriblər. Bu nə ilə bağlıdır? Yəni, bunlar faktiki olaraq ölkədə 2 milyon yarım işsiz olduğu halda müəyyən məhdudiyyətlər qoyurlar, hər rayonun məşğulluq idarəsi öz işsizin qeydiyyata almır, bunu mərkəzləşdirilmiş qaydada eləyirlər ki, o işsizlərin ora əli çatmasın. İşsizlərimiz də öz haqları uğrunda mübarizə aparmırlar, işsiz kimi qeydiyyata alına bilmirlər, nəticə itibarilə gəlir belə olur.